Qanun üzrə vərəsəli zamanı miras qoyanın, yəni ölmüş şəxsin ölümündən sonra sağ övladları və yaxud ölümündən sonra doğulan övladları, uşaqlar ondan vərəsə payı aparırlar. Burada bir nüansı qeyd edək ki, ər və ya arvad vərəsəlik hüququ qanun üzrə onların birgə mülkiyyətində olmuş əmlaka tətbiq olunmur. Həmçinin qanun üzrə vərəsəlik mülki məcəllənin tələblərinə görə 5 növbəllik prinsip əsasındadır. Belə ki, bu növbəlliyin siyasi dairəsi mülki qanunvericilikdə dəqiqləşdirilmişdir. Həmçinin növbəlliklə bağlı bir mühüm nüansı qeyd edək ki, əgər vərəsəlik növbəlliyindən ilk öncə olan vərəsələr sağdırsa, ondan sonra gələn növbəlliyə o məsələnə vərəsəlik qanunu keçmə hüququ istisna edilir.